Mərkəzi icra hakimiyyət orqanları rəhbərlərinin şəhər və rayonlarda vətəndaşların qəbulu cədvəlinə uyğun olaraq mayın 30-da Vergilər Naziri Fazil Məmmədov Göyçay şəhərindəki 9 saylı ərazi vergilər idarəsində Göyçay, Ağdaş, Ucar və Kürdəmir rayonlarından olan 40-dan çox vətəndaşı qəbul edib. Nazirliyin idarə və departament, həmçinin digər struktur rəhbərlərinin də iştirak etdikləri qəbulda vətəndaşların müraciətləri əsasən vergilərin hesablanması və ödənilməsi, nəzarət kassa aparatlarının tətbiqi, vergi borcları, vergi nəzarəti tədbirləri sayəsində sahibkarların qarşılaşdıqları problemlər, vergi ödəyicilərinə göstərilən xidmətlər, kiçik sahibkarlığa güzəştli kreditlərin verilməsi, vergi orqanlarına işə qəbul və digər məsələlərlə bağlı olub. Nazir Fazil Məmmədov hər bir vətəndaşın müraciətini diqqətlə dinləyib və qaldırılan məsələlərin qanunvericiliyin tələblərinə uyğun surətdə həlli barədə müvafiq strukturların rəhbərlərinə tapşırıqlar verib. Müraciətlərin bir qismi yerindəcə həllini tapıb, nazirliyin səlahiyyətlərinə aid olmayan müraciətlər isə aidiyyatı qurumlara çatdırılmaq üçün qeydiyyata alınıb və nəzarətə götürülüb. İskəndərova, Şahnəzər Bəşirov, Hümbət Məmmədov, Azərtac.